Bitcoinin qiyməti 6000 dollara enə bilər. Real TV Fedas portalına istinadən xəbər verir ki, bu barədə məşhur investisiya bankı proqnozları ilə tanınan Goldman Sachs bəyan edib. Bankın nümayəndəsi Şeba Cəfəri müştərilərə xəbərdarlıq edib ki, əgər yaxın vaxtlarda Bitcoin 9200 dollardan yuxarıda qala bilməsə, qiymətlərin 6000 dollara və hətta daha aşağı düşmə ehtimalı var. Cəfərinin müştərilərə yazdığı məktubda bildirilir ki, Bitcoinin sabitləşə biləcəyi qiymətlər ya 7700 ya da 7200 dollar ola bilər. Qiymətlərin belə kəskin dəyişməsi Bitcoin alıb-satanların çoxluğu ilə əlaqədardır. Hərçənd Goldman Sachs-ın Bitcoin barədə proqnozları özünü heç də həmişə doğrultmur. Belə ki, yanvar ayında bank Bitcoinin kəskin bahalaşacağını desə də, sonradan qiymətlər aşağı düşdü. Goldman Sachs bildirir ki, Bitcoinin texnologiyaları pul köçürmələrini asanlaşdıracaq, köçürmə xərclərini azaldacaq və korrupsiyanın qarşısını alacaq. Amma bank Bitcoinin elə də vacib alət olmadığını bildirir. Bitcoinlə pul köçürmək o qədər də sadə deyil və bəzən ünvana 10 günə çatır. Bitcoinin dəqiq qiyməti də yoxdur. Ötən ilin sonunda Amerikanın 17 birjasında Bitcoin satılırdı. Qiymət fərqi isə 4000 dollardan da çox idi. Burada hesab edirlər ki, Bitcoin bazarı çöksə, dünya iqtisadiyyatı bundan zərər görməyəcək. Çünki dünyadakı bütün Bitcoinlərin ümumi qiyməti dünya iqtisadiyyatının 1% qədər də deyil.